Niyazi oradan çıxartdı. Əmrah var Şəkidən. O Oxud kəndindən də o Şəkinin. Hə, hündür bir oğlandı. Gəldi naqrut tipindən tutdu asfaltın ortasına kimi gətirdi. Asfaltın ortasına kimi gətirdi. Əmrah bir də gördüm məni göydən başladılar vurmağa. Göydən vuranda Əmrah uzandı üstümə. Uzandı belə siper kimi. Mən qucaqladı belə cənə. Mən də qışqırırım ki, ay dur qaç, Allah haqq, mən elə şey kinoda görmüşdüm. Mən inanmırdım ki, həyatda kimsə onu eləyir. Ay dur qaç, dur qaç. Məni vuruflar da. Mən öz-özümə deyirdim ki, elə bildim orada bir də vuruldu. Ay qışqırırım ki, dur qaç, canını qurtar. Bu qaldırdı belə naqrudnikində, güllə də təpəmizdən yaxır, sirkələyir ki, məni bə. Ay Rimbo, mən səni qoymaram burada qalsın, burada qalasan.